Salam, hər vaxtınız xeyir olsun, xanımlar və cənablar, dəyərli paylaşım izləyənləri. Dünyada və ölkədə baş verən hadisələri sizlərə çatdırmaq üçün gəlmişik, odur ki, yaxın əyləşin ekranlarınıza. Güney Azərbaycanda ana dilində təhsil qadağası. Yeni tədris ilində 100 minlərlə türk tələbəsi Güney Azərbaycanda yeni tədris ili başlayır. Lakin bu ildə ana dilində tədris almaq qadağası ilə müşayiət olunur. Milyonlarla türk tələbə öz ana dillərində, yəni Azərbaycan türkçəsində təhsil almaq imkanından məhrumdur. Bu vəziyyət yalnız təhsil sisteminin deyil, eyni zamanda mədəniyyətin və kimliyin də qurban verilməsini göstərir. İran rejiminin müstəmləkəçi siyasəti Güney Azərbaycanın dil və mədəniyyətini boğmağa çalışır. Türk tələbələrin ana dilində təhsil alması onların kimliklərini qorumaq və mədəniyyətlərini yaşatmaq üçün həyati əhəmiyyət kəsb edir. Lakin bu qadağalar yalnız bir qrup insanın deyil, bütün bir xalqın gələcəyini təhlükəyə atır. Güney Azərbaycanın türk tələbələrinin ana dilində təhsil alması üçün mübarizəni davam etdirmək, mədəniyyətin yaşanması və inkişafı üçün son dərəcə əhəmiyyətlidir. Bu, yalnız bir təhsil məsələsi deyil, bu bir xalqın varlığı, mədəniyyəti və gələcəyi ilə bağlı bir mübarizədir. Klo kəndinin məktəb vəziyyəti Süngün yaxınlığında ildə 80 mindən çox milyard tümən gəlir gətirən yaxın şərqin ən böyük mis mədəni yerləşir. Ancaq bu nəhəng sərvətin yanında uşaqlar hələ də konteyner məktəblərində təhsil alırlar. Görünür mədənlərin sərvəti müasir təhsil anlayışını unudub. Klo kəndinin konteyner məktəbi müasir dövrdə ölkənin inkişaf səviyyəsinə baxmayaraq bir ziddiyyətin simvolu olmuşdur. Bu məktəb o qədər müasirdir ki, bəlkə də uşaqların təhsil alması üçün bütün dünyanın gözlədiyi yeni bir standart yaratmaqdadır. Konteyner təhsili nədir bilirsiniz? Yəni təhsilinizi qablaşdırıb gələcəkdə şirin bir hədiyyə halına gətirmək. Uşaqlar dünyanın ən zəngin mədənlərinin birinin yanındakı bu məktəbdə uyğun şərait olmadan öyrənmək məcburiyyətindədirlər. Belə görünür ki, mis mədəni uşaqlara düşünməyi öyrədib, amma öyrənməyi unudublar. Məktəblər bir tərəfdən zənginlik gətirir, digər tərəfdən isə xəzinə deyil, konteyner təqdim edir. Uğurlar Klo kəndinin uşaqlarına. Yəqin ki, bir gün bu konteynerlərin içində Güney Azərbaycanın müstəqil düşüncəli liderləri yetişəcək. İran rejiminin sömürgəsi altında Güney Azərbaycanda məktəblər qurban olmağa davam edir. Təhsil siyasətləri elə bir vəziyyətə çatıb ki, konteyner məktəbləri belə şagirdləri xilas edə bilmir. Güney Azərbaycanın əyalətində yeni tədris ilinin ilk macərası baş verdi. Yerli mediada yayımlanan görüntülərdə Urmiyada bir peşə liseyində sinif otağının tavanı uçub, iki şagird yaralanıb. Tavan belə təhsildən bezib, özünü yerə atması da ayrı bir məsələdir. Yaralı şagirdlərdən biri ambulator müalicə alıb evə buraxılsa da, digəri hələ də xəstəxanadadır. Görünür, məktəb yalnız təhsil vermək yox, zədə almaq sahəsində də qabaqçıldır. Qərbi Azərbaycan konteyner məktəbləri ilə tanınır. Yəni, şagirdlər bir növ hər gün dərsə getməklə yanaşı, həyatları üçün də mübarizə aparırlar. Təhsil rəhbərləri illərdir bu metal qutuları məktəblərlə əvəz edəcəklərini vəd etsələr də, bu vədlər yalnız havadan asılı qalıb, bəlkə də tavan kimi uçmağa hazırdılar. 2022-ci ilin oktyabrında valinin konteyner məktəblər ilin sonuna qədər ləğv ediləcəyi açıqlaması da elə konteyner kimi çürüyüb qaldı. Ancaq deyəsən məktəbləri yox, sadəcə vəd vermə bacarıqlarını inkişaf etdiriblər. Təbrizin kənarındakı xlor pars zavodu özünü saatlı bomba kimi hiss etdirir. Zavod həyətində 700-dən çox xlor dolu balon yığılıb, ambarlarda isə 100 ton xlor saxlanılır. Sanki Təbriz üçün böyük bir partlayış planı var. Ətraf mühit üzrə ekspert Əhməd Bayburda isə bu mövzuya X platformasında toxunaraq deyir ki, bu zavod Təbrizin yanında bir bomba. Dövlət bu bombaya niyə genişlənmək üçün icazə verib, zavodda bir sızma olsa kim hardan qaçmalı? Dövlət heç bunu bilir, ekspertimiz zarafat etmir. Zavodun həyətindəki xlor balonlarının sayını sayıb. 700 balon bir yerdədir, 100 ton xlor isə ambarlarda yatıb. Bəs biz niyə hələ də Təbrizdəyik? Zavodun köhnə olması da bir ayrı möcüzədir. Bayburdi əlavə edir ki, şişə sənaye bu zavodu daşıyıb Təbrizi xilas etməsə, bütün şəhər canlı bomba altında qalacaq.
İran rejiminin məmurlarından biri sosial mediada hər iPhone cip bombasıdır deyə hayqıraraq bu telefonların ölkəyə gətirilməsinin qadağan olunmasını tələb etdi. Amma görünən odur ki, bu məmurun partlayan düşüncəsi sosial media istifadəçilərinin gülüş partlayışına səbəb oldu. İlk cavab Zeynəbdən soruş, bəli, bir çox istifadəçi Zeynəb Süleymaninin iPhone Pro Max ilə çəkilmiş şəkillərini paylaşaraq məmura belə cavab verdi. Sən bunları bilmirsən, Zeynəbdən soruş. Digər istifadəçilər isə lap ironik suallar atmağa başladılar. Deməli, iPhone 12 və 13-dəki gizli bombaları zərərsizləşdiriblər, amma iPhone 14-dəki partlama gücünü hələ açmayıb məmurlar. Gülməli hissə isə budur ki, ən çox bu cip bombasından istifadə edənlər elə rejimdəki millət vəkilləri və hökumət rəsmiləridir. Onların Amerikanın güclü silahı olan iPhone-larla çəkilmiş şəkilləri sosial mediada yayılaraq lağ mövzusuna çevrildi. İndi deyirlər ki, bu rəsmilər ciblərində partlamadan gəzməyi necə bacarırlar bir möcüzə. Belə dəyərli izləyicilər, bugünün sonuna gəldik. Yenidən görüşmək ümidi ilə gün hasta vədə qalın, bizi izləməyə davam edin. Hələlik.